Dövlət İmtihan Mərkəzi tərəfindən Göygöl rayonunda 9-cu sinif şagirdlərin buraxılış imtihanı keçirilib. 4 məktəbdə təşkil olunan imtihanda mindən artıq şagird iştirak edib. İmtihanların idarə olunmasına 12 imtihan rəhbəri, 4 ümumi rəhbər və 95 nəzarətçi müəllim cəlb olunub. Bu il tətbiq olunan yeni qaydalara uyğun olaraq, imtihanın sonuna kimi qalan iştirakçılara sual kitabçalarını özləri ilə aparmağa icazə verilib. İmtihanda istifadə olunan yazılı cavab tələb edən açıq tipli tapşırıqların yoxlanılması vaxt tələb etdiyindən, nəticələrin yaxın 4 həftə ərzində elan olunması nəzərdə tutulur. Ümumilikdə buraxılış imtihan Respublikanın 25 şəhər və rayonunda keçirilib və 46 mindən yuxarı şagird iştirak edib. Göygöl şəhər 1 nömrəli orta məktəbdəyik. Məktəbdə 267 şagirdin iştirakı gözlənilirdi, onlardan 2 nəfər gəlməyibdi. Göygöl şəhərində Fövqəladə Hallar Nazirinin nümayəndələri, eyni zamanda təcili tibbi yardım əməkdaşları hamısı iştirak edirlər. Binanın mühafizəsi üçün Daxili İşlər Nazirinin əməkdaşları da var. Daxildə abituriyentlərin yoxlanması üçün mühafizələr təşkil olunubdur. Heç bir negativ hal baş verməyibdi.